Kanalımıza müraciət edən Rişad Şükürov və xanımı Afət Ağayeva bildirirlər ki, onlar Füzuli rayonundan məcburi köçkündülər və 9 övladları var. Onların sözlərinə görə təmin edildikləri bir otaqlı mənzildə yaşamaları çox çətin olduğu üçün dəfələrlə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi başda olmaqla aidiyyatı qurumlara müraciətlər ediblər. Onlara stansiya Sumqayıt qaçqınlar şəhərciyində evlə təmin ediləcəkləri bildirilib. Lakin uzun müddət gözləmələrinə baxmayaraq mənzillə təmin edilməyiblər. Ailədə çarənin sözü gedən binanın boş mənzillərinin birinə girməkdə görüb. Qaçqınlar şəhərciyi bina 46 mənzil birdə məskunlaşdıqdan sonra Rişad Şükürov qaçqın klubundan edilən şikayət əsasında polis əməkdaşları tərəfindən aparılıb. Xanımına mənzili boşaltmaq üçün təzyiqlər edilib. Afət Ağayev isə razı olmayıb. Hal-hazırda Rişad Şükürov azadlığa buraxılmış olsa da ailənin kommunal xidmətləri dayandırılır və evdən çıxmaları tələb edilir. Rişad Şükürov isə onların məskunlaşdığı mənzildən əlavə də binada bir çox boş mənzilin olduğunu, qəsdən məcburi köçkünlərə verilmədiyini, bu mənzilin isə ailənin haqqı olduğunu bildirir. Təfərrüatlar video reportajda. 92-ci ildə qaçqın gəlmişik, 30 il yataqxanada qalmışıq. Ondan sonra biz özümüzə yoldaşımla ailə həyatı qurandan sonra 16 il bir də gedib yəni yataqxanaya məskun olmuşuq. Ha, ondan sonra uşaqlarımız dünyaya gəlib. 9 uşaq anasıyam. Ha, belə ailədə çətin olduğuna görə sonra gəlmişik bura. Getmişik qaşınkoma, qaşınkoma müraciət eləmişik. Bir heylə yəni bu axırdan axırı 2 aydır lap çox gedirdim. Mənə deyirdilər ki, veriləcək Füzulidən. Yoldaşımla getdim qaçqınkoma. Getdim qaçqınkoma müraciət elədim ki, yəni mənə ev verin də müvəqqəti olaraq rayonumuz, torpağımız düzələnə qədər evlərimiz. Mən yataqxanada yaşayırdım. Qəbul elədilər məni. Dedilər ki, yəni biz verə bilmərik də bu dəqiqə hələ ki, yəni yer yoxdur da, yəni. Hə. Gedin, elə 560 manat pularsız, gedin kvartirant qalın. Uşaqların məktəbə gəlirdi məktəbdən, oxuya bilmirdi, yaza bilmirdi, yəni çox uşaq olduğuna görə. Yəni, təhsilləri belə zəif idi də. Ondan sonra məcbur olduq, hə, gəldik bu, buranı qapısını açdıq, palqondan yoldaşım birinci mərtəbədən keçdi, qapısını açdıq. Uşaqlarımı da yığmışdıq maşına, gəldik, girdik içəri. Ha, heç nə, indi də bizi qoymadılar qalaq biz burada. Ha, deyirlər çıxın. Gəldilər, qaçqın komlar gəldi. Qaçqın komdan da elə bir gəldilər, dedilər ki, elə bir hər gün gəldilər bir həftə ki, çıxın, çıxın, sizi qoymayacaq burada qala. Ha, yəni 560 manat yenə onu dedi bizə ki, pul arırsınız, gedin kvartirant qalın. Dedim ki, yəni mən bəs nə ilə dolanım belə, mənə onu dövlət verir, siz vermirsiniz ki. Mən yəni o boyda uşaqla mən niyə verim ki kvartirant, mənə elə müvəqqəti olaraq ev verin, hə, mən qalım. Hə, dedi ki, yox, biz səni qoymayacaq burada qalma, sənin işığı kəsəcəyik, qazı kəsəcəyik, qoymayacaq. Hə, sonra işığımı da kəsdilər, suyumu da kəsdilər. Sonra yoldaşımı şey elədilər, polis bölməsindən şəhərdə, yəni polis bölməsindən gəldilər, 2 dənə polisçisi gəldilər, yoldaşımı götürdülər, apardılar. Mənə təzyiq göstərməkdən ötəri yoldaşımı 3 gün saxladılar orada. Mənə təzyiq ki, yəni çıxsın. 3 gündən sonra yoldaşımın məhkəməsi oldu orada. Hə, məhkəməsi oldu, 200 manat yoldaşıma cərimə şeylərdilər. Yoldaşım 200 manatdan sonra yoldaşımı yenə də ər dilindən izahat alıblar. Deyiblər ki, sənin get sən evə də buraxırıq səni. Əgər sənin yoldaşın çıxmasa oradan, siz çıxmasaz, siz bir də səni tutacağıq, yoldaşıma demişdilər. Hə, ondan sonra işığımı, qazımı bir də 3 gündən gəldi yoldaşım evə, elə bir 3 gündən sonra bir də məni gözlədilər də. Hə, 3 gündən sonra bir də işığımı, qazımı kəsdilər. Sonra elə bir mənim evimə nəsə adam göndərirdilər ki, ay bu görə niyə çıxmır, çıxsın. Hə, mən də həmin adamlara deyirdim ki, yəni mən ölərəm, buradan heç yerə çıxmaram. Biz 15 gündür bura köçmüşük, mənim uşaqlarım, elə bir 20 gündür də, hə, köçmüşük, mənim uşaqlarım təhsilsizdir. Nə məktəbə getmirlər, hə, nə məktəbə getmirlər, nə də bir şey eləmirlər. Nə işıq yox, nə qaz yox, nə su yox, bax, otmuşuq. Mənim atam su daşıyır bizə, mənim yoldaşım elə bir yana baterikanı doldurur, iş yerinə gətirir, biz gecə baterikanın kölgəsində otururuq. Söyüxdən də uşaqlar donur, xəstədir bu dəqiqə uşaqlar, dava dərman atdırıram uşaqlara, hə, belə. Məcburi köçün Füzuli rayonundan, 92-ci ildə məcburi köçün olub, qaçqın gəlmişik Sumqayıt şəhərinə. Sumqayıt şəhərində müvəqqəti yaşamışıq. Bir nömrəli yataqxanada BTZ-nin.
Demek ata evimdə yaşamışam. Sonradan mən köçmüşəm yataqxana bir nömrəli 118 otaqda yaşayıram. 16 ildir. 16 ildir orada yaşayırıq. Ailə vəziyyətimdə yəni 11 baş ailə var. Onları misal üçün orada yerləşdirə bilmədiyimdən vəziyyətimiz çox acınacaqlı. Uşaqlarımız nə təhsil ala bilmir. Çox pis gündə yaşayırıq orada. Dəfələrlə aidiyyəti qurumlara müraciət eləmişik. Qaçqın koma getmişik, şəhər sovetliyinə getmişik, nə bilim, hara deyiblər ora getmişik. Onlardan biz də ev tələb eləmişik. Yəni, ailə vəziyyətimizin çətin yaşadığını dəfələrlə demişik ki, yəni biz burada yaşaya bilmirik. 11 nəfər ailə bir otaqda, o suyu yox, qazı yox, yataqxana şəraiti. İndi pis, yaxşı fəhləliklə balalarımızı saxlayırıq. Tası bizə heç bir qurum bizə köməklik eləməyib. Hətta o yerə məcbur qalmışam. Getmişəm deyiblər, ged əlin hara qəlbidir, ora qoy. Canım boğaza yığıldı, məcbur oldum. Gəldim Stansı Sumqayıtda, Qaçqınlar şəhərciyinə. Orada bir dənə ev idi, balqonundan girdim, açıq idi. Uşaqlarımı yığıb döşmüşəm ora. İndi gəlib bizi oradan çıxartmaq istəyirlər. İşığımızı kəsiblər, suyumuzu kəsiblər. Heç bir bizə yaxınlaşıb nə bir təklif eləyən yoxdur. Bizi bu adıma məcbur eləyən adım o olubdur ki, yəni yaşayış tərzimiz çox çətindir. Uşaqlarımız xəstə, acınacaqlı, çox bir vəziyyətdə yaşayırıq da, ay xanım. Nətər 11 nəfər ailə bir dənə otaqda, indi hangisi dövrdür? Prezidentimiz bütün günü deyir ki, qaçqınlarımız üçün şərait yaratmışıq, uşaqlara qayğı göstərdim. Bizim qayğımız budur, bizim uşaqlarımıza. Qazımızı kəsiblər, suyumuzu kəsiblər, işığımız yox, pis vəziyyətdə bir körpəli. Mən indi fəhləliklə elə bil, balalarımı ancaq dolandıra bilirəm. Polis idarəsindən gəldilər, Qobu şəhər polis idarəsindən. Buradan qaçqın.com-dan şikayət ediblər komendantdan ki, yəni qanunsuz evə giriblər. Biz də onlara öz tələbimizi bildirmişik ki, aləmə şərait yaratsınlar. Mənim də yəni uşaqlarım var. Uşağım idmançıdır biri. Nə bilim, böyük oğlum xəstədir. Evdə iki körpə uşağımız var. Nə bilim, az yaşlı bir yaş, 8 aylıq uşağımız var. Nə bilim, çətin vəziyyətdir də, yəni orada yaşamaq mümkün deyil. Məcbur olub bu yola əl atmışam. Burada hamının qazı da gəlir, suyu da gəlir, imini gəlib bizim işığımızı, suyumuzu kəsirlər və deyirlər ki, buranı tərk elə, çıxmalısan, nə bilim, sizi gəlib polis çölə tökəcək. Bəli, təklif eləmişəm, işığımı, suyumu versinlər, mən də ödüyüm, niyə ödəmirəm ki? Cəmaat nətəri mən də heylə. Mütəhəssə mənim bir dənə bunlar buradan elə çıxardı, çol atmaq istəyirlər. Ancaq onların fikri odur ki, sən biz buradan çıxardacaq. Heç bir yanı yaxınlaşıb gəlib demirlər ki, ay qardaş, gəl bir sizə bir köməkliyə eləyək. Yəni belə bir şeyə gedərlən hara qəlbidir, deyirlər ora qoy. Mən Sumqayıtda bir dənə kafedə kababçı kimi fəaliyyət göstərdirəm. Aylıq sabit gəlirimiz yoxdur, ancaq belə də işləyirəm. Yəni çörək pulu qazanıram balalarım. Axırı bir iki çörək də alsam, yəni 5-3 kilo kartoşka da alsam evimi ac qoymuram. Aləmi dolandırıram. Yəni dövlətimizdən də verilir uşaq pulu alırıq uşaqlarımıza. Yəni çörək pulu alırıq bir qaçqın kimi. Ancaq mənim bir dənə tələbim evdir. Yəni bu evdən məni çıxardıb çölə döymək istəyirlər. Bəs mən deyirəm çöldə qalım. Elə bizə deyirdilər ki, bir aya sizə zəng gələcək. Sizi qəbul edəcəyik, narahat olmayın, sizi bir aya köçürdəcəyik. Bura Stansı Sumqayıta, qaçqınlar yaşayan yer. İndi Füzuli 2 ilə tikiləcək, 3 ilə tikiləcək, yəni mən öz torpağıma gedəcəm, şəhidlərimizin qanı tökülüb oraya. Mən Füzuli şəhərinə qayıtmaq istəyirəm. Niyə qayıtmıram? Canla başla. Orada oğlanlarımız qan tökür, can tökür. Qayıtmaq istəyirəm. İndi vremini, yəni Füzuli tikilənə kimi mən də bir insan kimi yaşamaq. Hüququmdur bu mənim. Yəni o 9 dənə uşağı saxlamaq Hasan dişdir. Sabah Allah qoysa yekələcəklər, biri Azərbaycan bayrağını qaldırar, 5-i gedər şəhid olar, biri həkim olar, misal üçün deyirəm. Nə bilim, biri müəllim olar. Axırı ki, bu Azərbaycanın övladlarıdır də onlar. Mənzillərin əksər faizi hamısı bombalan boşdur. Bu binada 9 dənə ailə yaşayır. Nə oldu, bu boyda 50 dənə binadan bir dənə 10 uşaqlıya
3 otaq düşmür. Biz de bu Azərbaycanın vətəndaşlarıyıq da, Azərbaycana xidmət edirik. Məsələ ilə bağlı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə ünvanladığımız sorğuya cavab ala bilmədik.